Hər vaxtınız xeyir olsun. Bugün hazırladığım belə bir gözəl tortu sizlərlə də bölüşürəm. İnşallah bu videomdan da yararlanırsınız. Allah hər bir evə körpə nəsib eləsin inşallah. İndi isə gecə tortumuzun hazırlama qaydasını xanımlar. Tortu axşamdan yığmışam. Tortu özünü səhərə qədər tutub üzərini qanaşlamışdım. Həmişə də vurğulayıram. Qanaş ən azı soyuducuda. Əgər üzəri şəkər xəmiri ilə və yaxud da kremlə örtülürsə yarım saat, yox əgər virolla örtülürsə buzluqda 1 saat, soyuducunun alt gözündə isə heç olmasa 2-3 saat qalmalıdır. İndi isə gördüyünüz kimi tortun üzərini vilorlayıram. Vilorun hazırlama qaydası da xanımlar. 80 qram keyfiyyətli şokolad götürmüşəm. Üzərinə 60 qram kakao yağı və 15 milli duru yağ əlavə etmişəm. Tortu vilorladıqdan sonra dekorlarını hazırlayıram xanımlar. Dəfələrlə belə fiqurlara çəkib paylaşmışam. İndi də istədim. Kimlərsə əvvəlki videolarıma baxmayıbsa, kanalımın yeni sakinləri bu videodan da yararlansınlar. Tortu xanımlar 22 diametrli formada götürmüşəm. Tortun hündürlüyü 14 santimetrdir. Bu dəfə yazılarını fotopeçatda çıxartmışam və bu qayda ilə dekorları hazırlayıram. Aynı isə formadan çıxartmışam şokoladlı ayıdı. Uşağın üzərini yazmaq üçün alt hissəsindən belə bir rozvu götürdüm. Sonra isə uşağın adını yapışdırdım. Şəkillərim hamısı şəkər kağızındandır xanımlar. Yazılar hamısı şəkər kağızındandır. Gördüyünüz kimi plonkasını çıxartdım. Eyni qayda ilə digər fiqurları hazırlayıram. Bu da uşağımızın tarixi. Bütün fiqurları hazırlayıb qoyuram bir kənara. Dəfələrlə deyirəm ki, vaxtınız varsa, hətta fiqurları bir neçə gün əvvəlcədən də hazırlaya bilərsiniz. İndi isə keçək tortu dekorlamağa. Tortumuzun şokoladı bərkidir. İndi isə üzərini dekorlayıram. Yəni fiqurların alt hissəsinə bir balaca şokolad əlavə edirik. O dəqiqədə tutur. Elə vilorun öz şokoladından yerdə qalan hissəsindən bir balaca damızdırırıq və fiqurları otuzdururuq. Çünki tortun özü şokoladdır. Fiqurları qoyarkən tutmur. Ancaq və ancaq şokoladla yapışdırmaq lazımdır. Xanımlar, yavaş-yavaş bu videonun axır hissəsinə gəlib çıxırıq. Fikirlərinizi bölüşərək kanalıma dəstək olsanız çox məmnun olaram. Öz səhifənizdə dostlarınızın, tanışların səhifəsində nə qədər paylaşsanız bir o qədər də gözəl olar. Allaha əmanət olun. İnşallah yeni videolarda sizlərlə görüşənə qədər. Hələlik.